Müdafiə Nazirliyinin açıqladığı son rəsmi məlumatlara əsasən, cəbhə boyu şiddətli döyüşlər davam edir. Artıq qüvvələrimiz düşmənlə cəbhə xəttinin daha dərinliyində mübarizə aparır. Hər kəsin şad xəbərlər gözlədiyi bir vaxtda, dünən Türkiyə televiziyalarından birinin müxbiri bugün üçün Füzuli rayonunun azad edilmə xəbərinin veriləcəyini dedi. İl haberinde %99 Füzuli olacağını şimdiden buradan paylaşalım. Askeri kaynaklardan aldığımız bilgilere göre Füzuli değil. Bu da o fikri kuvvetlendirir ki, artık ordumuz Füzuli'ni düşmenden temizleyip ve öz mövqeylerini möhkəmləndirdikdən sonra bu barədə rəsmi açıklama veriləcək.